Elmlər Akademiyası, Elmlər metrosuna və Bakı Dövlət Universitetinə maksimum 3-4 dəqiqəlik piyada məsafədə yerləşən, tam təmirli və təmirdən sonra yaşayış olmayan kupçalı, əşyalı, gözəl 3 otaqlı bir mənzil təqdim edirəm. Ekrana yaxın oturun, keçək mənzilimizin təqdimatına. Dəyərli izləyicilərimiz, zal hissəsindən təqdimata başladıq. Belə gözəl zal hissəsi var. Modern üslubda tam təmir bir mənzildir. 3 otaq studiya mətbəx formasında 96 kvadrat metr ümumi sahədir. Mənzilin təmiri göz önündədir. Gözəl bir ərazidə yerləşir. Yasamal rayonu Zahid Xəlilov küçəsi. Bura giriş hissəsidir. Gözəl modern üslubda tam təmirli bir mənzil təqdim eləyirəm. Əziz izləyicilərimiz, Zahid Xəlilov küçəsi Bakı Dövlət Universitetinə, Elmlər metrosuna, Hüseyn Cavid parkına, Hüseyn Cavid prospektinə yaxın bir ərazidədir, Zahid Xəlilov küçəsində. 96 kvadrat 3 otaq studiya mətbəx formasında tam əşyalı, qiymət də çox əla qiymətdir. Start qiymət 408 min manatdır. Bəli, start qiymət 408 min tam əşyalı. Bu mənzili alıb çox gözəl şəkildə yaşaya da bilərsiniz və yaxud da yüksək qiymətə kirayə də verə bilərsiniz. Burada uşaq yataq otağıdır. Hər otağın öz əşyası, kondisioneri, elektronikası mövcuddur. Mənzil haqqında kimin ciddi fikri olsa bizimlə əlaqə saxlaya bilər. Bizi izlədiyiniz üçün təşəkkür edirik.